Azərbaycanda sürücü və piyadaların qayda pozuntularının səviyyəsi demək olar ki, eynidir. Belə düşünməyə yollarda baş verən piyada faciələri, insanların harda gəldiyi yolu keçməsi, eyni zamanda sürücülərin piyadaları başa düşməməsi əsas verir. Elə sonuncu üzərində dayanaq, bu dəfə avtobus sürücüləri piyadaları başa düşmək istəməyib, piyada zolağını zəbt edib. Belə qayda pozuntularının böyük bir hissəsi Bakı şəhərinin payına düşür. Piyadalar yolun hər hissəsini özləri üçün piyada keçidi, avtomobillər isə avtomobil keçidi zənn edir. Belə ki, metronun Memar Əcəmi stansiyasından 4-cü mikrorayon istiqamətinə gedən yolda piyada xətlərinin üstündə avtobusun dayandığını əks etdirən foto təqdim olunub. Keçid piyadaların istifadəsi üçün nəzərdə tutulsa da, amma deyəsən bu keçidlərdən ən çox istifadə edən sürücülərdir. Əsasən də avtobus sürücüləri. Çünki sürücülərin avtobus Avtobusları yolda harda gəldi saxlaması həm digər sürücülər, həm də sərnişinlər üçün problem yaradır. Məsələyə əlaqədar Bakı Şəhər Baş Dövlət Yol Polis İdarəsindən bildirdilər ki, piyadalar üçün nəzərdə tutulan xətlərin tələbini pozan sürücülər yol polisi tərəfindən cəzalandırılır. Onlara qayda pozuntusuna görə protokollar tərtib olunur. Bu qayda pozuntusuna görə sürücülər 40 manat cərimələnir. Piyadalar isə qadağan olunmuş yerlərdən keçərsə 20 manat məbləğində cərimə olunurlar.